Təsəvvür edin ki, Azərpambıqda işçiləri, biz işçiləri, gözdəçiləri əsir götürüb. Biz 12 nəfər Ucar rayon pambıq zavodunda əsir düşmüşük. Çingiz Ələhbərov 350 manat maaş verirsən, bizi öldürəsi deyirsən ha, bizim qanımızın içəsi deyirsən, deyirsən sən. Dünyaya kişi kimi doğulmaq Allahın qoyduğu məsuliyyətdir. Dünyada kişi kimi yaşamaq o məsuliyyətin haqqını ödəməkdir. Çalış kişi kimi yaşayasın. Bu Hacı Səmədovla Çingiz Ələhbərov Bütün gözətçilərin, bütün gözətçilərin yedi çörəyi ağzından alırlar, ağzından aparırlar. Cəmaatın çörəyini əlindən alırlar. Ucar rayonu 28 May küçəsi ev 23-də yaşayan sakin Kərimov Bəxtiyar Sərxanoğlu Azərpambıq ASK MMC-də baş verən qanunsuzluqlara diqqət çəkir. Vətəndaş Azərpambıq ASK MMC-də Ucar rayonunda ciddi narazılıq yaratdığını iddia edir. Həmin idarədə gözdəçi vəzifəsində işləyən vətəndaş olduqca ciddi faktlar açıqlayıb. Şikayəti olduğu kimi təqdim edirik. Bu arada səsləndirilən iddialarla bağlı qarşı tərəfin də mövqeyini şıqlandırmağa hazırıq. Mən Kərimov Bəxtiyar, Azərpambaq ASK MMC-nin Uzadənfilanda gözdəçi vəzifəsində fəaliyyət göstədirəm. Üzümü buradan tuturam Azərbaycan Sənaye Korporasiyasının rəhbəri Camran Nəbizadəyə. Üzümü buradan tuturam Azərbaycan ASK MMC-nin rəhbəri Fəxrə Mehdiyevə. Fəxrə müəllim, Camran müəllim, xoş gəlmisiniz mən bu çıxışıma diqqətlə qulaq asasınız. Azərpambdemək Azərpambıq ASK MMC-nin təhlükəsizlik xidmətinin rəisi var Cinqiz Ələkbərov və həmin təhlükəsizlik xidmətinin bölgələr üzrə nümayəndəsi var Hacı Səmədov. Bu Hacı Səmədov Cinqiz Ələkbərovla bir yerdə bir olaraq demək olar ki böyük bir qanunsuz bir hərəkət edir edirlər. Demək, Hacı Səmədov Çingiz Ələhbərovun göstərişi ilə hər bayram ərəfəsi ən çox da bayrama ərəfələrinə dölür bu hadisələr. Bayram ərəfəsi, bayrama 3 gün qalmış, 2 gün qalmış bu adam gəlir, e, demək e, zavodlara, gözdəçilərə başlayırlar e, qeyri-qanuni, qeyri-qanunən qan, olaraq şiddətli tökmə tətbiq edirlər. Gözdəçilər etiraz bildirdikdə Hacı Səmədov bu qeyri-qanuni hərəkətinə Həmin gözdəçini şantaj videoları ilə, hədə-qorxu ilə səni işdən çıxatdıraram. Sənin videonu çəkmişəm. Bura yazıçılan ki, mən yatmışam, e, xidmət apardığım müddətdə. Mən telefonla, e, əlimdə telefon dayanmışdım, nə bilim nə edirdim. Belə bəhanələrlə məcbur elətdirib gözdəçilərə ərizə yazdırır. Narazılıq bildirdikdə Hacı Səmədov deyir ki, sənin başına oyun açaram. Bu Hacı Səmədov, Hacı Səmədovun dediyi sözlər budur ki, Mənim arxamda Çingiz Ələhbərov dayanır, mənim arxamda Fəxrəli Mehdyev dayanır. Fəxrə müəllim, bu qədər sizin stolunuzun üstünə şikayət ərizələri gəlir. Yəni bu gözətçilərin şikayəti gəlir. Şəhad yoxda, daha doğrusu, şiddətli töhmət üzr istəyirəm. Şiddətli töhmət gəlir. Siz bunların hamısına qol çəkirsiz, təsdiq edirsiniz. Siz bu Çingiz Ələhbərova Hacı Səmədova niyə sual vermirsiniz ki, ay Hacı Səmədov, ay Çingiz Ələhbərov, bu nə deməkdir? Bu qədər şiddətli töhmət olar? bizə şiddətli töhmət verildi. Bizim həmin bu yazılan şiddətli töhmətlər Azərpambıq ISK MMC-də insan resursları və hüquq şöbəsi var. Bizim birbaşa o şiddətli töhmətlər getməli də ora, orada analiz olunmalıdır ki, gözdəçinin bu hərəkətinə həqiqətən şiddətli töhmət düşür yoxsa düşmür. Bizim heç o şiddətli töhmətlərimizi orada qeydiyyatdan da keçirməmisiniz. Çingiz müəllim Jordan da qeydiyyatdan da keçirməyib. Bu Hacı Səmədovun e, nə böyük ixtiyarı var ki, bu kinoda deyir ki, e, Kərbəlay küllü ixtiyarı verib Qəmlon əlinə. Bu Çingiz Ələkbərov bütün küllü ixtiyarı verib Hacı Səmədovun əlinə. Bu Həciz Hacı Səmədov e, zavodlarda da at oynadır. Sizin xəbəriniz var Fəxr müəllim, Camran müəllim, burdan sizə üzümü tuturam. Bu adamlar barəsində tədbir görün. Bu Çingiz Ələkbərov, Hacı Səmədov Təsəvvür edin ki, Azərpambıqda işçiləri, biz işçiləri, gözdəçiləri əsir götürüb. Biz 12 nəfər Ucar rayon pambıq zavodunda əsir düşmüşük. O əsirlər adından çıxış eləyirəm, e, danışıram. Bütün işçilər hamısı kütləvi şəkildə narazıdır. Təsəvvür edin, zavodların qeyd elədim kimi birində Hacı Səmədova e, gözdəci salam vermədiyi üçün şiddətli töhmət e, verdirlər. Təsə şey gözdəciyə şiddətli töhmət verirlər. Bilirsiniz bu nə deməkdir? Bilirsiniz bu bir haqsızlıqdır. Bu Hacı Səmədov altında maşın şərait qurumusuz, altına maşın da vermisiz. Bu adamın e, nəzə deyim, ay bay maşın alır, elzan pulunu alır. Bu adamın işi ancaq qeyd elədiyim kimi ancaq bütün gözdəçilərə təzlik göstərməkdir. 350 manat maaş verirsiz. Çingiz Ələkbərov 350 manat maaş versən, bizi öldürəsi deyirsən ha, bizim qanımızın içəsi deyirsən, dəyirsən sən. Biz növbəli işlədiyimiz üçün, növbəli işlədiyimiz üçün Bizə hər kvartalın axırı pul verilməli idi. Bizim kvartal pulumuz da verilmir. İndi təzəlikcən Hacı Səmədov gəlib təsəvvür eləyin, hər il bizim hər ismindən bir nəfər məzuniyyətə göndərilirdi. Hacı Səmədovun yatdı, durdu, təzə qanun çıxartdı. Dedi ki, bir ismin eyni vaxtda məzuniyyətə göndərilməlidir. Bir ismini eyni vaxtda göndərdilər məzuniyyətə. Yerdə qalan iki ismin bizə deyir ki, həmin o izamiyyətə gedən işçilərin yerinə işə çıxın. Biz bu halda bizim iş sadımız artır. O günlərimcəli pambıq zavodu da deyir ki, sizin iş artıq işlədiyiniz iş saatları, iş saatları. Demək, ə, iş saatlarının əmək haqqı kvartalın axırı vurulacaq. Nəyə görə kvartalın axırı axırı vurulmalıdır? Bu nə deməkdir? Bu nə özbaşınalıqdır? Bu nə dərəbəylikdir? Bu adam eləyir. Bu nə bununla bu nə hərəkət eləyir? Prezident ə, hər çıxışında deyirdi ki, 5-ci kolon 5-ci kolon. Camran müəllim, Fəxrə müəllim, Çingiz Ələkbərov oğlu, Hacı Səmədovun iş fəaliyyəti birbaşa 5-ci kolonun dəyirmanına su tökməkdir. Çünki 5-ci kolonun ad, e, fəaliyyəti ancaq isteyi milləti dövlətdən narazı salmaq olub. Buların da bugünkü gün iş fəaliyyətinin nəticəsində 12 zavotda, 13 zavotda fəaliyyət göstərən gözdəçilərin aşağı yuxarı 140 nəfər adam eləyir. Bu bu qədər kütləni bu adam dövlət müəssisəsindən Bu adamlar dövlət müəssisəsindən, dövlətdən narazı salıblar. Mən sizə bildirirəm ki, əgər bu adamlar barəsində Cinqiz Ələhbərov, Hacı Səmədov barəsində tədbir görməsəzs, bu yaxınlarda bütün gözətçilər e, yığıb prezident aparatının qarşısında, bir də şirkətin qarşısında bütün mətbuatı sətfətə çağıraraq biz öz aksiyamızı keçirəcəyik. Cinqiz e, Hacı Səmədov, sözümün sonunda sənin bir kəlmə sözün var. Allah belə böyük Allahdır. Dünyaya kişi kimi doğulmaq Allahın qoyduğu məcburiyyətdir. Dünyada kişi kimi yaşamaq o məcburiyyətin haqqını ödəməkdir. Çalış kişi kimi yaşayasan. Sənin elədiyin, sənin bu elədiyin qanunsuzluq nəticəsində bu qədər adam narazı düşüb. Burdan üzümü tuturam yenə də Camran müəllimə, burdan üzümü tuturam Fəxrə müəllimə. Fəxrə müəllim, Camran müəllim, bu Hacı Səmədovla Çingiz Ələhbərov bütün gözdəçilərin, bütün gözdəçilərin yiydi çörəyi ağzından alırlar, ağzından aparırlar. Cəmaatin çörəyin əlindən alırlar. Çıxışım bu qədər. E, qeyd elədim ki, əgər bu insanlar barəsində tədbir görülməsə, biz aksiyamızı keçirəcəyik. Yəni bu cür e, video çıxışlarla öz səsimizi lazım olan yerlərə çatdıracağıq. Diqqətinizə görə çox sağ olun.